Baxın, bu vəziyyəti danışır. Mən gəlmişdim araşdırım, dedim bəlkə vəziyyət belə deyil, sadəcə danışıırlar, amma həqiqətən vəziyyət danışılandan da pisdir. Elnur Məhərrəmov bu vəziyyətdə yatıb, bu vəziyyətdə yaşayıb. Baxın bu vəziyyətdə. Yəni bura, bura əgər yaşamaq demək olarsa, bura yaşayış yeri demək olarsa. neçə vaxtdır siz bu vəziyyətdə yaşırsınız? Lavtsovdanla. <yükləri> <yükləri> Lavtsovdanla. Bu uşaq yəni 1 il necə? Sağ <yükləri> 1 yaşı vardı. Dayan tam getdən artıq gələndə buraxmışam. Bu uşağın 1 yaşı vardı. 44-cü İmir Harbi istəracısı mən burada böyütmüşəm. Bu uşaq getdi vətənnə xidmət etdi, gəldi. Hələ hə, hələ. Bu getdi Mir Qubadlı, Zəngilan, Zəbrayil istiqamətində döyüşdü, hə? <yükləri> <yükləri> Qarabağda işdə. Hər yerdə getmirəm. Nə medalım var, nə vetanlıqım var, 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 nə bir şey, nə sayan, nə bir şey. Heç. Nə Heç nə. Bu ailənin gəlir yeri hardandır ümumiyyətlə bax, normal haldadır. Homan qapısında avtobusda atmaq daşlaşmır. Qapılarda işləyir. Ot somon. Fəhlə. Kiçik evlərində verməzlər. Bilərsiniz, maman gətirib gedir fəhlə. İkisi birdə fəhlə işləyirlər. Ağacda meyvə yığırlar. <laughs> Ərəlavad ikisi. Bağaca köçürür. <laughs> İndi görəcəksiniz. Evin pəncərləri yoxdur. Həqiqətən yazmışdılar bunu, amma mən inanmamışdım ki, necə ola bilər evin pəncərəsi olmaya. Amma həqiqətən də doğru imiş. Bəs siz e, Elnur e, Məhərmovun bacısıdır şəhidimizin. Soyuqda, istidə, qışda cığara bölürük, yayda da belə. Qışda cığara bölürlər. Buranı qızdıran nə sə var bu otağı məsələn? Qaz idi, onu kəsmişdilər çəzmişdilər onda qazıqışda bodundan azadlan bodun zadı olmur deyə kapitanmazan çazıbçılıqla böyə onun paltarıyla giyinən uşaq ol reysiyan paltaraq gəmiy himiyib hələ onun önünü etdirmiyib qurbandan qurbanı etvir çazbılara verilən kimi et kapsından danışdırı və zürək kabinə məktəbə giyib gəlir oxuma hərcisi demiş idi oxuyacaq çömək yağandıran olmadı. Babası bir az çömək eləyirdi, o da öldü. Rəhmətə getdi. Sevdiği qız var idi. İstədiyi qız da vardı, xalasa qıza. O xalasa qız istəyirdi. Və bizdə nə qədə balaca olardı? İki dəscək balaca olardı, hə. İmkan yoxdur. Məktəbdə olardı, imkanları var. Yəni bu uşaq 8-ci sinfdən öz 8-ci oxuyur. O qızı istəyib də başa düşdü beləcə. Emin onun ağzına gedib müəllimlərə məktəbdə deyib ki, "Va, mən, mən oxumaq istəyirəm." Müəllim deyib ki, "Bu vaxtdan sonra daha gecdir." deyəyəm yoxaman tirəşiz məlum oxuyuram görəsən deyə pay imloqdan deyib çək oxuyum bəlkə ondan da fası qızı verəm görə oxuyuram pulum var işləyirəm